Köycül Dairesi. Necə bir dedin? 101 sayılı daş Köycül Dairesi seçim var. Abi bəs niyə polis burdadır? O politeynlər gəlibdir, səs politeynləri. Onun çünki polis nəzarətdə o nəzarətlə aparılır məntəqə. Hə, məntəqələrə fəaliyyətlər. Məntəqələr nəzarət. Polis Bakıdan mı oldu? Ben tamir alıyorum. Hansı? Deba ortada var. Çünkü o... Tamir. Polis mantıklı mantıklara veriyor. Polis mantıklı. Hörmətli izləyicilər, bu gün bu litrenlər bölgələrə gətirilib, polis burada nəzarət altında. Göygöldə. Bir dəqiqə 7 dənə. Neçə namizəd var hal-hazırda Göygöldə? Mən bizim yəni hal-hazırda 12 namizəd olmalıdır. Göygöldə Daşkəsən 101 sayılı dairəsi üzrə 12 min. 101-də. Hə, 101-də. Hə. Bizim 101 sayılı məntəqə 2 bölgəni əhatə edir. Göygöldə şəhəri üzrə kənd, bir də Daşkəsənin bir qismi kəndlər üzrə gedir biz. Yəni, Daşkəsən şəhər məntəqəsi dairəsi o gedir. Bir də Göygöl Daşkəsən 101 sayılı gedir bizdə. Çünki mən də işləmişəm, bu 99-cu ildə mən bu 7 sayılı məntəqədə mən özüm üzv işləmişəm Göygöl şəhəri. Orada mənim bəzi adıma burada dairə seçki komissiyasının sədri Zalov Abbasov vaxtı mənim burada bir çox şeylərlə məni şantaj elədilər, işdən kənarlaşdırdılar məni. Heç bir əsas doğmadı. Dediniz 12 namizəd var. 12 namizədin neçəsi partiyalıq var, bir tərəf var? Bilmirsiniz təxminən? Yox, orada elə bil ki, partiya şeylər də var. Yəni, bir tərəf də var, sərbəst. Var. Bəli, sərbəst də var. Sərbəst. Neçəsindən indiyə kimi görüşə bilmişsiniz? Birindən bugün görüşə bilmədiniz. Sağ olsun. Biz hamısından necə lazımdır, demokratik, açıq söhbət edirik namizədlərimizə. Yalnız bu gün Elşət Mirbəşiroğlu görüşdən imtina edir. Görüşmədi, görüşmədi. Doğru dürüst insandırsa bizə gəlib bu layiqli deputat olacaqsa niyə görüşmədən polislə qaçır. Özünü müdafiə edir? Aha, yaxşı, indi mən oranda çəkin. Gör nə deyir xanım. Yox, mən ona nə deyir? Kimdir ki o? Xanım, bəs siz hansı seçki məntəqəsindənsiniz? Eynidən gəlmişsiniz. Bəs siz xanım, ümumiyyətlə namizədlərlə görüş necə keçirilir? Gəlib iştirak eləyirlərmi? Ay xanım, məntəqə üzvləri namizədlərlə görüş keçirir. İnsanları deyir, məntəqə üzvlərini. Mən bu bəy kimdir? Yox, axı, siz savadsız danışırsınız. Savadsız bilirsiniz, sizsiniz. Yox, savadsız seçkini saxtalaşdıran, deyə mən jurnalistəm. Mən məntəqə üzvüdür. Məntəqə üzvüdür, bu namizədlə görüşürüz. Bir də, o keçirtmir, o kətdə yaşayır və görür ki, seçicilərə namizəd gəlir görürsün, ya yox. Hər şeydən əvvəl seçici deyə o. Belə mi savadlı adamsınız? Yox, heç sualı verirsiniz ki, namizədlərlə görüş keçiribsiniz. Armuza da verirsiniz. Mən elə vermədim, heç sualı. Mən keçiribsiniz, bəli. Canlı gedirik, canlı. Çevirin baxın. Gedin işinizlə məşğul olun. Nə sual verir, cavab verir. İmkan vermir, adam ancaq təxribatla məşğul olur. Mən bir pis söz demirəm ki, savadsız sizsiz, biz deyilik. Yaxşı, yaxşı, daha lazım da. Utanmır adam. Mən çox sakit sual verirəm. Seçicilik də qardaş, mən özüm də Azərbaycan Respublikasının vətəndaşı kimi. Gəlmişəm mən namizədimizlə görüşməyə, Elşad Mirbəşiroğlu. Görüşə icazə vermədilər. Mənə icazə vermirlər. Polisin komandiri mənə deyir ki, post patrul xidmətinin baş leytenant Vüsaldır, mən Vasifdir. Deyir ki, sən get Abbas müəllimin yanına, qoy Abbas müəllim sənə göstəriş versin. Və niyə qaçırsan? Sualdan qaçmayın da, yayınmayın. Sualıma cavab ver. Mən görsən, mən əgər vətəndaşamsa, gəlmişəm hər bir seçici ilə mən sərbəst görüşməliyəm. Sən özünü polislə müdafiə etsən, niyə özünü polislə müdafiə etsən, qardaş? Mən görüşməliyəm axı namizədimdən. Mən bilim ki, mənim gələcəkdə rayonun millət vəkili kimdir? Mən Qarabağ əlliyəm. Mən vuruşub canımı qoymuşam. Neçə ildir mən ev növbəsində. Bütün sən millət vəkilisən də. Sən elədin, mən Rövşən Şükür olur. Rövşən Şükür olur Rızayev olduğum mənim yəni şikayətlərimi o özünü qəbul eləmədi. Bu, bunu cənab prezident etməsin. Dəfələrlə mən getdim Bakı şəhərinə. Onun notariyyatı var, 44 sayılı var. 41 sayılı notariyyatı var. Orada mənim qəbulümüzdə dalga qatlı sənədə verdi, qorxma dedi, yaxşı.
bəyənmədi. Rayonda seçilmişdi. Daha sonra baxardı. Nə baxmadı? Gedirəm, deyir ki, bir kağız verək, qardaş, mən Azərbaycanda, qoy, cənab prezident bilsin ki, cənab prezident istər, özəl xəstəxanalar olacaq, mənə, gedirəm, mənə deyir, sənə güzəşlər olar, mənə nə güzəşdə olmalıdır, bu torpaqdan mən canımı qoymuşam, sən mənə güzəşlə danışsan, özəl xəstəxanalar. Hürmətli izləyicilər, biz 101 sali Göygöz Daşkəsən seçki dairəsinin qarşısındayıq. Bugün 101 sali Göygöz Daşkəsən seçki dairəsinin məntəqələrini, sədrləri və ya nümayəndələri bulletinləri götürmək üçün bura gəldilər və onlar 9 fevral 2020-ci ildə keçiriləcək parlamentə növbədən kənar seçkilərə hazırlığa başlayıblar. Nəzərinizi çatdırım ki, bugün namizədlərdən Elşad Mirbəşir oğlu adlı namizəd seçicilərlə görüş keçirdi. Bu görüşə yalnız polisin siyahı əsasında buraxdığı vətəndaşlar daxil olabildi və həmin şəxslərin müəllimlər, həkimlər və digər Bir daha qeyd edirəm, Göygöldəyik hal-hazırda namizədlə görüş vətəndaşlara icazə verilmir. Onlar tələb etsələr belə polis onlara mane oldular və görüş baş tutmadı. Yəni, vətəndaşlarla görüş alınmadı. Lakin görüşdükləri insanlar, bir daha qeyd edirəm, kimlərdir? Tibb işçiləri, daha sonra müəllimələr, Onlar və vətəndaşlar qeyd etdi ki, onlar da Gəncədən çağırılıblar, gətiriliblər, yəni yerli deyil. Bəlkə də yerli də var, amma çoxsu Gəncədən. Az öncə yayım zamanı siz gördünüz ki, nə qədər polis var idi və hətta bizim də çəkilişimizə mane oldular. Və onu da qeyd edim ki, burada əksər toplaşan insanlar Qarabağ müharibəsi veteranlarıdır. Əksəriyyəti. Qalma, acil olmalıma, mən görüşmək istəyirəm. Gənə niyə? Abbas malı. Bu görüşüm sözümü deyil. Mən gəlmişəm. Orada bir şey Bəli. Abbas müəllimə görüşək, mən o fuala Abbas müəllimə verim, görüm. Və prosesi canlı olaraq təqdim edək. Qardaş, mən Zalov Abbas müəllimin yanında olmuşam, gəlib şəkilimi də vermişəm, vəsiqəmi də ki, mən vəkil kimi, ya müşahidəçi kimi deyib ki, siz sərbəst söz azadlığınız var, görüşə bilərsiniz, dairə sədrinlə. Görüb, bə mənə ne icazə verir? Yol sağ olsun, mən demirəm bu Abbas müəllim, Abbas müəllim gözəl olsun. Görüb, mənim qardaş, niyə mən namizətlə mənə imkan verimlə, namizətlə mən sözümü deyəm? Mən bilməliyəm, axı namizətlə mən bir görüşüb sözümü deməliyəm namizətlə. Salam mənə. Salam, xoş gördük. Çox təşəkkür edirəm bizi dəvət elədiyinizə görə. Salam edirəm. Bu 101 sayılı Daşkəsən, Göygül Daşkəsən dairəsinin nə qədər seçicisi var? 46.000. Onların nə qədəri Göygöldə, nə qədəri Daşkəsəndədir? 31.074-ü Göygöldədir, qalanıdır. Bugün məntəqələrə bulletinlərin paylanıldığını bildirdilər. Və bu, hər zamanki kimi polis nəzərə tabirə keçirir. Ölümü şahid olur. Bəli, gördük. Amma biz bugün bir şeyində şahid olduq, namizədlə seçicilərin görüşünə imkan vermədilər. Niyə səbəbi bəlli olmadı? Polis nəzarəti altında keçirildi. Namizə sözünüzü balığı kəsmək. Üzr istəyirəm, onlar mən bitirir. Mən bu şeydə namizədlə görüşməyə keçmişəm, Elşad müəllim.
Mənə qayıtdı polisin, orada baş etdi. Komanda deyir ki, siz gedin Abbas mənim yanına. O Abbas mənim yanına qoşulub demək, Abbas da yanımsın. Bu işlə nə əlaqəsi var ki? Cənab prezidentimiz vurğuluyur ki, hər bir vətəndaşın sərbəst sözüdür bu var. Bu namizədlə görüşməlidir. Niyə Abbas mənim yanına ləkələyirsiniz? Adımı soruşsun. Abbas mənim. Seçmiş namizəd seçici ilə istənilən vaxtı görüşə bilər, görüşməyə də bilər. Bizə imkan vermədilər. Kimə imkan vermədilər? Seçiciyə imkan vermə. Məsələn, mən jurnalist olaraq vəsiqəmi belə göstərdim ki, işıqlandırmaq istəyirəm, amma yəni sakitcə bir qratan durub bizim müdaxilə etməyə, yəni ixtiyarımız yox. Sadəcə izləyici idi görüşü. Ona bilə icazə vermədilər. Bəli, buraxmadılar. Necə olar məsələn? Niyə deyirəm? Ola bilməz. Yayımda var, yayımda var. Mülki geyimli hamısını yayımda var, canlı vermişəm. Siz baxa bilərsiniz. Mülki geyimli gənc oğlanlar, onlardan sonra isə buyurun, polis uniformasında olan şəxslər heç küçəyə girməyə imkan yoxdur. Qanunla ayrılmış qapalı yerdə namizədin seçicilərlə görüşüdür. Aha, amma seçicilər çöldə idi. Həmin yer Qanzarda, Sərəncanda yazılıb 200 nəfərlik zal. 200 nəfərlik zal dolubsa, axırıncı eləməlidir. Abbas, mənim lap yaxşı. Amma mən sizi bildirim ki, həmin şəxslər görüş hələ başlamamış adamlar keçəndə onların heç hamısını geri qaytarırlar. Başqalarını buraxırdılar, onları yox. Ola bilməz. Necə ola bilməz? Namizədin özünün öz şəxsidir. Namizədin seçici ilə görüşü var. O dəvət edibdir. O seçici adbaat dəvət eləyir. Namizəd adbaat dəvət eləyir seçicini. Elə olmur, biz Bakıda da çəkirik. Ola bizim üçün, biz fərqli yoxdur, müxalifət, iqtidar, mənim vəzifəm peşə fəaliyyətini yerinə yetirmək və işıqlandırmaqdır. Yəni, ən azından göstərəcəkdir ki, Gölgə rayonunda görüşü belə keçirir. Qanunla ayrılmış yerdə görüşü keçirir. Amma buraxmadılar. Bəs bizə onunla müdaxilə necə dəyərləndirirsiniz? Mən bax, açıqlısındırlar. Bizə girməyin. Vəsiqə təqdim etdim, jurnalist vəsiqəsi. Vəsiqəni baxana sonra yenə qoymadı. Bir de icazə yoxdur. Onlar komissiyacı deyirlər, onlar seçicidirlər. Yox, polis, polis. Ən azından bizi qoymadı. Polis bilirsin nətəridir. Polis orada ona görə olur ki, o sabitliyin, mühafizənin qorunması üçün, sabitliyin yaradılması üçün. Biz sabitliyi pozmuruq. Bakıdakı heç bir görüşdə məni çəkirik. Bir də görüş deyirəm də, ay qardaş. Polis mənim qolumu burada geri atdı. Mən seçiciyəm. Polis seni şeylədi. Elədi xanım, heç elədi xanım. Siz elədi. Siz gelin Adel TV-nin YouTube kanalına. Mən indi sizdən burada canlı bir ayın deyirəm. Mən yalandan deyə bilərəm ki, Abbas müəllim götdü oradan mənə nəsə atdı. Ayıb olardı. Canlıdır, canlı yerdir. Kütləvi informasiya vasitəsinin əməkdaşlarında mən yalan görməmişəm. Ayıb olar yani. Gördüklərini nə var işləndirilir. Bəli, promo efir verir. Mən yenidirəm, birinci dəfə deyir kütləvi informasiya vasitəsinin əməkdaşlarının deməyi. Bizim borcumuz. Yəni biz müstəqil jurnalistlərik. Heç bir siyasi partiyanın üzvü deyilik. Ən azından bəlkə də bizim işıqlandırmağımız daha yaxşı olardı. Nəinki o da işıqlandırdı. Yəqin ki, onu işıqlandıracaqsınız. Anlaşılmazlıq olubdur. Yəqin anlaşılmazlıq olubdur. O ki, qaldı seçicinin kimləsə görüşüb görüşməməyi. Bizim Bakıda mən deputatlığa namizəd yapım, elə nümayəndələrinin kimi iştirak eləmək, heç bir polislər yox idi. Normal görüşlər keçirilirdi. Və burada belə. İstənilənə girirsən, çəkirsən. Burada belə. Hər birində də elan edirik ki, təmənnasız işıqlandırılır. Burada da olmuşdur. Burada belə olmuşdur. Burada yox, burada elə olmaz. Burada ancaq müəllimələr, bir sadə geyimli bir adam görmək. Hamısı müəllimələr, həkimlər, dövlət müəssisələri. Baxça işçiləri. Mən neçəsindən yaxınlaşdımsa dedim, müəllimim, həkimim. Yeni Azərbaycan Partiyasının üzvləridir. Namizəd Yeni Azərbaycan Partiyasının üzvləridir. Doğulub sənə. Başlanıb qapıdan içəri onlar hamını buraxırdılar, onları buraxmadılar. Sizi buraxmadılar? Bizi buraxmadılar, bizə müdaxilə elədilər. Valla anlamadım. Bax, sizə necə göstərdim? Siz olsun da canlı yayın. Vəsiqəmi onlara da göstərdim. Canlı yayımı eləyənlər obyektiv göstərir. Orada da qeyri-obyektiv deyişinə olmayıbdır. Biz görmədik deyə deyə bilmərik qeyri-obyektiv nəsə olmayıb. Bu namizəd öz platformasını, öz platformasını, o namizəd. Hətta o görüş qutardı, biz içəriyə bir təhər keçdik. Biz namizəd artıq qaçırmışdılar, namizəd. Niyə qaçırır? Ona bilmədik. Yoxdur, arxa qapı.
Onu kimsə həmin mədəniyyət çağlayan da gedib. Həmin mədəniyyət gənclər mərkəzinin dedi orada çalışıram. Onlardan biri dedi ki, o arxa qapıdan keçdi. Ya namizəd indidən arxa qapıdan gedirsə, bəs deputat olarsa nə olacaq o zaman? O namizəd elə bir hərəkət eləməyə, həmin o yaxın namizədini, namizədlərimizin hamısını mən tanıyıram. Mən sizə deyim ki, mənim üçün fərqi yoxdur namizəd kimdir. Yaşdandır, müstəqildir, hər hansı partiyanın üzvüdür. Mən sadəcə bu boyda yol gəlmişdim. Mənim özdəki işıqlandırmalıdır. Nə edəcəydi? O birilərinə baxın görün. Necə Seçki günü işıqlandırarsınız. Seçki günü bura gələ bilməyəcəyik axı. Bəcə sizə bizə gəlin, yox. Dəvət eləyək gəlin bura. Bizim göyə inşallah sizi qarşılasın. Sizi həmin günü qarşılaxdıq. Gələrsiniz, həm qarı görərsiniz, həm seçkimizi çəkərsiniz. Bax indi gördünüz bu bülletenlərin fayılması. Nə bir qayda qanunla, nizam insanların mübarizə ilə sənədlərin hamısını qol çəkməsinlə. Bilginiz burada ölkə başçısının qoyduğu faydadır ki, qanunları yerinə yetirilir. Yəni bu sistem yəni süni maneələr yaratmaq, süni belə vətəndaş qarşı durması yaratmaq kimə xeyir verəcək? Heç kimə. Bu arada onlar da keçərdilər də içəridə. Onu kim qoymayım axı? Heç kəs polis ola bilməz. Siz girib yayımı izləyirsiniz. Yayımı məsələn link atacam yayımı. Siz əlbəttə nəyə baxacaqsınız? Nə qoyacaqsınız? Avaz nə? Özünüz dediniz ki, canlı yayımda bir canlı müdaxilə olunmur. Müdaxilə mümkün yox. Yoxdur canlı. Biz yalnız canlı çəkirik. Hal-hazırda bax görürsünüzmü canlıdır. Bunu mən necə müdaxilə edib montaj edirəm ki, bu canlıdır. Montaja ehtiyac da yoxdur. Orada heç kim kimisə təhqir eləmədi. Təhqir nədir? Mənim açkimi sındırdılar. Açkimi sındırdı adam. Hansı? Mən kənarda duran? Hə, hə. Yox, hep mülki polis. Bak görürsünüz, bak kırılır. Mülki polis ola bilməz. Ola bilməz. Heç olmur axı. Mülki polis var. Yayıma, yayıma baxarsa siz. Biz məcburən çəkirdik. Onun üçün bir qabağımızı tutduqca onun üzü görünürdü. Oldu. Siper çəkmişdilər yola. 4 qat. Onları yenə deyirəm mən. Yəni ən azından siz dairə seçki komissiyasının sədri kimi şeylərə görə diqqət yetirəsiniz ki, məlumat gəlməyibsə, mən demə belə də biz orada polis ona görə ki, qarşıdurma olmasın və qarşıdurma olmasın. Əgər o adamlar içəriyə girsəydi, yəqin ki, qarşıdurma da olmayacaqdı, narazılıq da olmayacaqdı. Orada yer yoxdur. Bax otaq 20. Başa düşdüm də bu yer hardan bildilər ki, bu 5 dənə keçsin, o 1 dənə keçməsin, ona yer olmayacaq. Hər şey olmur axı. Ümumi buraxardılar adamları, siyahı var idi əllərində, siyahı ilə buraxırdılar. Nəfər ola bilməz? Ola bilməz siyahı. Həm özünüz deyirsiniz ki, canlı yayında bu ola bilməz. Mən canlı çəkmişəm. Mən deyirəm ki, mən də deyirəm ki, elə bir hal olsaydı, yəqin ki, biz də ona yenə namizədin öz daxil var. O şey rus demiş, o prostoy narodu qapıda saxladılar, buraxmadılar. O namizədin özünün öz şəxsi kidir. Kimlə görüşür? Belə şey mümkün deyil, namizədin şəxsi ki deyil, şey yoxdur. Ona səsi yapçı da verər, xapçı da verər, mapçı da verər, dapçı da verər. Hamısı verə bilər. Və hər biri gedib ondan görüşə bilər. Necə yəni? Mən seçicim. Haqqımdır ki, gedim namizədin. Yer olmayıbsa, siz nə dür gedirsiniz? Hardan bildi ki, qapıdan adam gəlib içəri keçməmiş ki, yer olmadı. Elə şey olmur axı. Biz onlara yer olmadı. Bizə, biz yoxlamağa getmək üçün çəkmək. Siz görüşməyə gəlmiş, dalaşmağa gəlmədiniz. Yox, dalaşma, yox, yox. Mən yenə deyirəm. Abbas müəllim mədəni adamdır, biz də onu kimi, yəni... O barədə. Siz baba, qadınlar, bax görürsünüz. Təşəkkür edirik. Əvvəlki canlı yayımın linkini də göndərəcəm sizə. Oldu, təşəkkür edirəm sizə. Çox sağ olun. Sağ olun, sağ olun. Sağ olun. Artıq əsli hərəkətlər artıq əsli hərəkətlər oldu, təşəkkür edirəm, sağ olun, sağ olun. Buradasınız, hələ görüşəcəyik. Gördünüz ki, bu da Abbas müəllim sədr mavinidir. Göygöldə seçki öncəsi baş verir. Namizədlər vətəndaşları necə qəbul edir? Öz platformada yaşayan deyil. İnsanlar buradan səs verən namizədi, deputatlığa səs verən namizədlə görüşə bilmirlər. Və buna isə müdaxilə, süni müdaxilələr yaradır. Polis əməkdaşları, mülki geyimli polislər. Hətta yayımızda belə var ki, onlar hətta bizə belə müdaxilə də nazirə müraciət edirəm, Daxili İşlər Nazirliyinə ki, polis özünü qoçu kimi aparır, yəni polis kimi aparmır. Çünki bizə olunan bugün müdaxilə, azad mətbuata olunan müdaxilədir, azad söz olan müdaxilədir.